ailenin bir kadının timsalında ülkemizde baş veren faciaya, aile dramına, fahişe biznesinin ülkemizi çeklenmesine nəzər salaq. Aile dramını yaşayan kadının dediklerini olduğu kimi cəmiyyətimize ve müvafiq dövlət qurumlarına çatdırırıq. Əzəm ətənim, bax, hökumət kanalıdır, bax. Hökumət kanalıdır, bax. Mənim kanalım deyil, hökumətin kanalı da fahişəlikdən danışır. Aman olsun ki. Mən Elnarə Darviç. Elnarə Darviç. Yoldaşım Basim Darviç haqqında müraciət edirəm. Bizim ölkə başçımızdan cənab İlham Əliyevə, birinci xanım Mehriban Əliyevaya müraciət edirəm. Bir ildən artıqdır mənim yoldaşım Basim Zeynab Quliyev adlı bütün Bakının gecə qonaqlarında gəzən. Hə də gəzir, getcinən şeylər də daşa yatdığı yerdə gör nə dedi. Gör efirə çıxası şeydir belə şey. Deyir mən ərimin başını yığa bilmirəm. Əzəmətəm, niyə görə belə oldu? Səsim gəlirmi? Dostlar, səsim gəlirmi? Yazın zəhmət olmasa. Səsim gəlirmi? Niyə belə qaranlıq oldu efir? Dostlar, niyə belə qaranlıq oldu efir burası? Səsim necə gəlir? Xahiş edirəm, yazın. Bura niyə qaranlıq oldu ya? Bu ola bilməz, axı. Bu mənlik olan bir şey deyil. Qoy, bu Mirzəliyə zəng eləyək. Mirzəliyə zəng eləyək, görə bunun işıqını hardan artıraq bircə dəqiqə dəyərli həmətən deyək. Bu belə baha görə. Xeyri yox deyirəm, bu burada baxaq bircə deyək ki, Məhəmməd Mirzəli xeyri olanda bizim işimizi Mirzəli yardımımıza qoşur. Məhəmməd Mirzəli, haradasan ay Mirzəli, haradasan ay Mirzəli, aha! Məhəmməd Mirzəli görək nə edəcək, bizdən kömək edəcək, dəyərli həmətənlərim, dəyərli soydaşlarım. Ekran qaraldı, səs var, başa düşürəm, indi düzəltməyə çalışacaq. Səs yaxşıdır, gedir. İndi Məhəmməd Mirzəliyə deyəcək, düzəltməyə çalışacaq, narahat olmayıcaq. Necə oldu? Biz deyəcəm, kompüter sözünü açıq köhnədir. Tırıl deyir, burada ventilyatorunu da qoy açım bəlkə ondan. Ventilyator. Ventilyatorunu da açdım. Tırıl deyir, yəni köhnə kompüter. Yəni ona görə müəyyən dərəcədə. Bir dənə qoy Erşad şeyə zəng edeyim, özür istəyirəm, bir dənə Erşad bəyə deyim. Estağfurullah, telefon da şey zayi çıxdı ya elə bu. Telefonun da zayi çıxdı. Hə, nəysə, Məhəmməd Mirzəliyə, estağfurullah. Deməli, Erşad bəyə deyim, bircə dəqiqə deyəl, həmbətlərlərim. Bu nə qədər mesaj göndərir, bu lazımsız. Yuxarıda atdığım videodakı afəcə. Deməli, bu adama pul atır gəzdiyi kişilə. Sən Allah məni qalma-qallı işə soxma ginə, bir də mənə zəng elə ki, belə yazma gəl, efir baxa. Efirdən sonra sözünü dinə, yaz, müzakirəmizə aparaq. Cəfərova hökumətin adamıymış deyir, nə bilim, nə qayırdı, neynədi? Erşad bəyə deyək, dəyərlən vətənlərim, dəyərli soyulmuşlar. Bizcə deyək ki, bu ekranın işığını aça bilək biz, ekranın işığını. Düzəldə bilək, görək hardandı. Deməli, dəyərlən vətənim, Erşad bəyə deyək. Qoy Erşad bəyə deyim. Erşad bəyə, görə bunun harasına. Ay gözəl insan, nə təhsən? Bu şeyə bir zəng elə Mirzəliyə, mənim ekranım qaralıbdır, efir gedirik gözəl. Ekran işığı hardan qaldırmaq lazım, onu bilməyiz. Canlıdasan? Canlıdayım. Efir gətərim, vaxşı görsəmdirsən, yoxsa nətər?
Elə də görsənlə belə. Və beləcə görür. Qafqaranlıq. O kompüterdə orada o knopkalar var üstündə. Orada rəngi qaldır sal var. Ha. Kompüteri çəkmə tut. Ha, tutum görüm. Harda? Bir var yuxarıda bu klaviyaturada nöqtələr var. Orada var səs. Burada var toplu qınan moderator işləmi, söhbət, ayar, pəncərə, zaman. Burada yoxdur. Ya orada yox, yox. Klaviyatura düz qabağında şey, yazmasan, başlıqdan yazırsan, hə? Hə. Hə. Aşağı tut aşağı, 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 aşağı. Hə, bura? Klaviyatura, ay klaviyatura, bak orada. F1, F10, bak onların altında, aşağında, aşağında. Ay kardeşim, əllə yazdığın yerdə knopkalar. Hə. Burada da bilirəm. Bax burada. Burada hansı deyil? Orada yox, orada yox. Knopkalara düş aşağı kompüterin üstündə. Da buradan aşağı yer yoxdur axı düşüm. Mən qardaşım, mən bax bir dəfə. Hə. Mən qardaşım, mən bax. Ay gözəl insan, bax bu xətt əlimdədir. Bax budur, bax burada. Gör, görmürsən? Sifrim lazımdır. Hə. Klaviyatura toxdu, yazı yazan aşağı yeri yoxdur. Hə, yazdım. Bax burada yazı yazan yerim də. Ay qardaşım, kompüterin özü əzizdir. Əlinin altında. O mişkanı işlətdiyin yerdə, o yazıları harada yazırsan canlı yazı? Hə, burada, kompüter. Hə, orada səs var, bir də rəng var. Bax, knopkalardan rəngi tut, belə qaldır yuxarı. Anı, bax, bu rəng burada hansıdır, mən başa düşürəm. Hə, orada yaxına tut, mən səni yazıram. Hə. Orada bax, rəng də var, biraz sağa elə. Biraz sağa elə, sağa, sağa, sağa. Sağa, sağa. Sən də göstərmirdə. Gəl bir oğlundan soracaq. Şey deyim. Tofi. Şeydir. Oğlundan soruşur göstərəcək. Yox, nəysə. Oldu qadası. Sən Mirzə Əliyə denə. Gör. F1. Ay. F1-dir. Nədir bax? Bunu bastıq. Alınmadı. F2-ni də bastıq. Alınmadı. F3-ü də bastıq. Alınmadı. Yox, nəysə. Hə. Köhnə faktdır, məndə şəkillər var. Hə, məndə Babəkin devrindən qalıbdır bu. Ay, bugün. Hə, F5-dir nədir, bunu da basdı, heç nə olmadı. Hə, nəsə, heç... Tofi. Hə, düzəldi. Aa, F7-ni bastım, düzəldi. Əla, bax, sağ ol, var ol. Elə də gəlmişkən, bir az söhbətdən sağdan soldan vur, geçsin. Sağ ol. Düzəldi mən səhəm vətənlərim, əla. Buyur.